Gəncədə zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Qəza bugün günorta saatlarında 28 may küçəsində olub. Vahid Əliyev idarə etdiyi Hyundai markalı avtomobillə dönmə əməliyyatı edərkən onun maşını VAZ 2107-yə çırpılıb. Zərbənin gücündən VAZ yolun kənarında dayanan Canpolad Abdullayevə məxsus Mercedes markalı avtomobilə dəyib. Hər üç maşına ziyan dəysə də xəsarət alan olmayıb. Hadisə yerinə polis əməkdaşları cəlb olunublar. Faktla bağlı araşdırma aparılır.